Həmişə düşünürdüm ki, belə bir nömrə yaratmaq, qız xeylağı yerdə olan xoreografiyanı göydə görsətsin. Təmiz, sıf, bir-birimizə olan məhəbbətimizi görsədirdik səhnədə. Ailə məhəbbətini, hansın ki, hər gün biz evdə yaşayırıq. Mən dilər ki, sən Moskvada işləyirsən, Rusiyanı təmsil eləməlisən. Axı, mən orada öyrənməmişəm hər şeyi. Biz işləyirdik, təmiz öz əllərimizə güvənib işləyirdik. O pis qutara bilərdi, o ölümlə qutara bilərdi. Şahzadə dedi ki, Allah verdi, istəyirik sizi Monte-Carlo'da görək, sizi dəvət edirik. Sırk həyatı o fanat həyatıdır. Sırkda pula görə işləmək olmaz. Dolmuşam Bakı şəhərində 24 avqusta 1978-ci ildə. Ailəm, əmim, atam sırk artistləri olublar Sovetin vaxtından. Necə çırka gəlib düşmüşəm uşaqlıqdan, elə də qalmışam axıracan. Səhnəyə çıxmağa 13 yaşımdan başlamışam. Sabir Səmədovun rəhbərliyi altında belə bir nömrə var idi, möhtəşəm nömrə, Azərbaycan cigitləri. O nömrədə başladım 93-cü ildə. Məktəbdə oxuyurdum, səhnədə də ki, uca iştirak edirdim. Musiqili gimnaziya məktəbini 8 nömrəli onu bitirmişdim. Atam çox bir idman növlərinə məni göndərirdi həmişə. Əsas məsələ deyirdi, oxumaqdır, ikincisi idmandır. Güləş, cüdo növlü bir idmanla böyük bir müddət mən Bakıda məşğul oldum, Dinamada. Ondan sonra başladı bizim turlarımız ailə ilə. Harada oxuyurdum, orada da aparıb qoyurdular məni o idmana. İdman ustasına namizədliyi aldım. Donetskda gəldim, elə uşaqlar o, hələ bir ki, idman ustasıdır, mən uca onlarla güləşə bilirdim. 21 yaşımda idman ustası mən. İdman dərəcəsi, idman ustası dərəcəsi Belarusiyada aldım, bəli. Azərbaycanda birinci kərəm 99-cu ildə Bakı Dövlət Sırkında özüm düzəltdiyim hava gimnastı nömrəsi od adamı. Onunla birinci mənim addımlarım oldu solo kariyeramda. 99-cu ildə Bakı Dövlət Sırkında İranski prodüserlər gəldi. Hava gimnastı lazım idi. Biz elə oldu ki, 5-miz gedməli olduq ora. Ora gələndə şəxsiyyət vəsiqələrimizi, pasportlarımızı götürmüşdülər ki, viza düzəltmədilər. Bir ay nə viza oldu, nə iş oldu. Gələndə dedilər ki, tamaşalar başlayacaq, burada olacaq, sonra otelə keçəcəyik. Amma hamısı yalan idi da. Bir ay o evdə qaldıq, stol yox, stul yox. Evdən bizi köçürtdülər çırka. Demişlər, oteldə qalacaqsınız. Sırkda bir ev tikdilər bizim üçün. Orada başladıq işləməyə. Xarici ofisimiz biraz negativ oldu. Çətin idi də, yalan, yalan doğru çox idi orada. Sonra da pul vermirdilər. Yəni işləyirik, hamımız pul verən yoxdur. Mübarizə apardıq onlardan, cürbəcür formalarda. Luna Parkın hamısını çırkın zadının oranın müdürü var idi. Bir ağa əstanə deyirdilər ona. Bu kişi bir bazı məndən çəkinirdi. Gəldi yana əstanə kişi, pasportlarımız anı. Deyir, yoxdur, polisiyadadır. Bu sürtməyi açıram, görəm bizim Azərbaycan pasportlarımız, 5 dənə pasport, hamısı bir-birinin yanında. Götürdüm. Gördük, hamımızın vizamız da var, hər şeyimiz var, amma bunlar bilə-bilə bizə vermirlər. Allahın köməkliyi ilə biz bu işi başa çatdırdıq. İndi də bıraxmırlar, hamısını bıraxırlar, məni bıraxmırlar. Dedim ki, gəlin belə eləyək, onda mən bunları yola salım, həm də evə gedim. Sonra da ki, gələrəm, daha işi başlayarıq da. Biletimiz adımı aldılar, indi mənim əvadanlığım onu vermirlər. Mənə deyirlər ki, onsa sən gəlsin də, nə var aparsan mənə. Gələn kimi 10 günün ərzində təzə bir iş çıxdı mənim üçün. Gürcistan idi, Tbilisi şəhəri. Avadanlıq hamısı İrandadır. Dostumun birini götürdüm, yola düşdüm İrana. O da aparatım da qalıb Luna Parkda. Xranada sistem var orada. Xranalar mənə gördü, sevindi ki, Allah verdi, qayıdıb İrana. Amma gecə vaxtı gəlmişik, əllərlə, elə turbalarla qalxmışıq göyə onları çıxartmağa. Yəni, nə olur olsun, mən öz avadanlığımı götürüb, vaxtında Tbilisi-də başlamalıyam işləməyə. Düz Azərbaycan astarasına kimi taksi ilə Rusiyadan gəlmiş proqram işləyirdi Azərbaycanda. Onlar mənə iş təklif elədilər. O da birinci şəhər elə oldu. 99-cu ildə Gürcistana getdik. Gürcistandan mənim həyatımda açıldı dünya səyahəti.
Gəldim, çıxdım Rusiyaya. İşlədim 2001-ci ilə kimi. Rozgov sirka məni işə götürdülər 2002-ci ildə. Galina ilə biz tanış olduq 2003-cü ildə. Galina qutarmışdı böyük bir akademiyanı, xalq rəqslərinin professional Maysevun məktəbini qutarmışdı. Həmişə düşünürdüm ki, belə bir nömrə yaratmaq, qız xeylağı yerdə olan xoreografiyanı göydə görsətsin. Qalədəki o arzumu yerinə yetirə bilirdi, çünki böyük bir professional idi Galina. Onunla asta-asta başladıq məşq eləməyə. Dəcə vaxtından tez ona söz vermişdim ki, bu nömrəni düzəltsin, biz sənlə Monte Carlo mükafatını ala bilərik. Danışıram, sünnə tükənən biz olur, çünki nə üçün? Yəni biz onunla 2004-cü ildə Hava Adagiosu nömrəsi düzəltdik. Hər yerdə qapılar açıldı, hər yer bizi çağırırdı. Bu nömrənin dramaturgiyası, xoreografiyası olsun deyə biz çalışırdıq onun üstündə bu nömrə obri nömrələrə oxşamasın. Biz elə bir nömrə düzəldirdik ki, insanların fikri musiqinin səsində, sözündə olmasın deyə musiqinin özündə olsun, instrumentində olsun. Bir də ki, biz onun, yəni ki, elə bir ki, o musiqinin sözləri biz idik. Yəni, mən elə fikirləşirdim onu. 2005-ci ildə bizi Yaponiya, Tokyo şəhərinə çağırdılar. 14 dənə şəhər Yaponiyada işlədik. Ondan, o qastroldan əlavə Tokyoda bir festival elədilər. Çoxdan çırk işi ilə məşğul olan prodüser Azuma, o adla idi o adam. O çağırmışdı. Birinci mükafatımızı aldıq. Elə orada da birinci kərəm Rus kampaniyası Böyük Moskva Çırkının birinci festivalində Yaponiyada uca mən orada olmuşdum. Mən özüm sualı vermişdim ki, mən hansı ölkəni təmsil edirəm? Mən dedilər ki, sən Moskvada işləyirsən, Rusiyanı təmsil eləməlisən. Mən də çox bir xahiş elədim orada Yaponiyanın özündə ki, istəyirəm Azərbaycanı təmsil eləmək. Nəyə görə? Çünki mən Azərbaycanlıyam. Birinci mənim addımlarım hamısı Azərbaycandan başlayıb. Dedilər ki, eybi yox, necə sən məsləhətdir. Amma Rusiyaya gələndə müdürlə söhbət oldu ki, nəyə görə sən burada işləyəcək Azərbaycanı təmsil elədin? Axı, mən orada öyrənməmişəm hər şeyi. Mən bunu Bakıdan öyrənib gedmişəm Azərbaycanla. Onun üçün başa saldım ki, mən Rusiyada işləyirəm, amma Azərbaycanı təmsil edirəm. 2013-cü ildə həmin o müdür mənə dedi ki, mən indi bilirəm sən nəyə görə onu eləmişdin. Yəni ki, mənə dedi, hal aldı sənə ki, düz eləmişdin ki, öz millətvi heç vaxt yadından çıxarma. Rusiyada yaşasam da, mən istəyirdim ki, hamısı bilsin ki, Azərbaycanda da sənətkarlar var, çırk sənətkarları. Məndən də qabaq çox olub sənətkarlar, biri elə mənim ailəm, mənim əmim. Ondan əlavə çox familiyalar var Azərbaycan, yəni onlar Rusiyada da belə bir Rusiyada möhtəşəm artistlərdilər, böyük artistlərdir. Bizimkilər, bəli, Tofiq Axundov var, Aydın İsrafilov var, Rafiq Aliyev var, Cabrailov familiyaları var. Ondan sonra mənə kontrakt verdi Böyük Moskva Çırkı. O işimin müəllifi özüm idim. Həmin o trükların biz özümüz fikirləşirdik. Birinci gündən strahovka məsələsini biz özümüz üçün bağladıq. Yəni, mən yoldaşıma başa salmışdım ki, yəni, biz geri inanaq bir-birimizə. Yəni ki, mən başa salırdım ki, qorxma. Hansı bir vəziyyət ola bilsə, oradan mən sənə qoymaram ki, sənə bir zərər gəlsin. Onun üçün biz strahovkanı birinci gündən yığışdırmışdıq nömrədə. Bizdə strahovka yox idi. Biz işləyirdik, təmiz öz əllərimizə güvənib işləyirdik. Berlin şəhərində teatr var, ən böyük dünyada teatr. Ora çox belə möhtəşəm bir yerdir. Şounun buraxılma məşqində orada Germaniyanın mədəniyyət naziri də oturmuşdu orada. Elə oldu ki, texniki səbəblərə görə trükum var, hansı ki, göydən baş aşağı gəlirəm. 30 sm yerəcən 16 metrədən göydən uçurdum yerə. Düz hesablamamışdılar. Mən hələ bir başımla yerə toxunmuşdum. Ən axırıncı iplərin açılan momenti var. Yəni, lap axırıncı o tarımında bir ezamortizasiya verəndə mən başımla deymişdim, bir balaca, yəni yüngülbari bir travma almışdım. O pis qutara bilərdi, o ölümlə qutara bilərdi. Galina fırlanır, mən də fırlanıram göydə. Yaxınlaşanda əl-ələ tutmağa biz baş-başa deymişdik. Təmiz, sıf bir-birimizə olan məhəbbətimizi görsədirdik səhnədə. Ailə məhəbbətini, hansın ki, hər gün biz evdə yaşayırıq. Həmin o hörməti, tamaşaçı insanlar da onlar görürdülər ki, bu falş bir şey deyir, bu təmiz hisslərdir. Onun üçün də bizim həmişə nömrələrimiz uğurla keçib. Böyük beynəlxalq festivallara biz həmişə işləyirdik, çalışırdıq. Azərbaycan koloritinə aid nömrələr düzəldik. Daha rəssamlarımız da hamısı deyir ki, Azərbaycan
o rənglərlə seçilir. İdeyalar hamısı özümüzün olub həmişə. 2008-ci ildə bu beynəlxalq festival olmuşdu, Zolotoy Buf. Orada Sən Gəlməz Oldun kompozisiyası ilə biz göstərdik öz nömrəmizi. Təzə bir nömrə düzəltmişdi o vaxtı. 16 ölkə var idi, sirka gələn cəmaat. O, hər ölkənin də tamaşası çıxanda, hər ölkənin öz urnası var idi. O, tamaşaçı xoşuna gələn tamaşanın öz biletini həmin o urnaya atırdı, hansı nömrə xoşuna gəlib, sirk nömrəsi. Xadimələr, hansı ki fayədə işləyən xadimələr, hamısı deyirdi, Allah verdi, Azərbaycanın urnası həmişə polnudur. Yəni, hamısından tez də olur. Tamaşaya gələn ermənilər Moskva çırkında öz biletlərini gətirib Azərbaycanın qutusuna atırdılar. Monte Carlo'nun şahzadəsi. Dedilər ki, yəni, sizin nömrə ilə əlaqədər gəlib, çağırdılar məni görüşə. Şahzadə dedi ki, Allah verdi, istəyirik sizi Monte Carlo'da görək, sizi dəvət edirik. Çırkın Oscar'ını Monte Carlo'nun şahzadəsi, yəni o festivali o təşkil edir. Prinsesa Moskvada biz görüşəndə Stefani xanımla Monako şahzadəsi bilmirdi ki, biz Azərbaycanlanıq. Deyəndə ki, o festivaldə siz hansı şəhər, hansı ölkədənsiz? Mən dedim, mən Rusiyada yaşayıram, amma təmsil eləm Azərbaycanlı. Yəni ki, prinsesa bizdən danışanda dedi ki, Azərbaycan, Azərbaycan çox gözəl ölkədir. İkinci də dedi ki, asobinə sizin первая леди, birinci xanımınız Azərbaycanın ledisi dedi, çox gözəl bir, bizim böyük bir simpatiyamız var ona qarşı. Yəni 2011-ci ildə biz gəldik Monte Carlo'ya həmin o festivala. Oscarımızı aldıq. Ondan sonra həmin o çırkın içində tədbir var idi. Böyük bir katolikların tədbiri var idi, bayram idi. Biz öz nömrəmizi nə bacarırıq, o bayramda göstərdik. Yəni, o tədbir qutarandan sonra bizim otağımıza yaxınlaşdılar. Dedilər ki, bu konvert sizə çatacaq. Ki, verdilər konverti, mən o konverti götürmədim, qaytardım özünə. Mən də dedim, bizə lazımdır, o Allahın xatirinə olan bir şeydir. O bir xeyriyə bir işdir, biz gördük. Kimsəsiz uşaqlara, valideyni olmayan uşaqlara, yəni ki, bir kömək kimi onu verin. O vaxtı da, o həmin tədbirdə Papa Rimski də tamaşaçı kimi oradaydı. Onlara çox interesin olub, səbəbi bu artistlər pul götürməyiblər. Onun üçün mənə çağırdılar Şahzadənin ofisinə. Orada da biz tanış olduq Papa Rimski ilə. Birincisi öyrəndi hardansız, soruşdu dini inancımızı. Mən dedim, mən müsülmanam, mən Azərbaycanlanam. Yəni ki, onu da ki, mən götürmədim onun səbəbinə görə. Çünki mən Allah xatirinə, xeyriyə məqsədi ilə tamaşa vermişəm. Papa Rimski də adamla yəni çağırırsa əgər ünsiyyətə, o həmişə yəni yaxınlaşanda o əl verir, öz əlini verir. Qaydasını mən bilmirəm necə. Yəni o əl verəndə mən də əlindən belə titrətdim. Hamısı gülürdülər ki, öpmək lazım idi. Daha elə bir vəziyyət idi ki, mən. Monte Carlo festivalı dünyada ən birinci çırk aləmində festivaldir. Ən böyük, ən birinci. Kral ailəsi, onlar hamısı o festivalin təşkilatı, onlar elirlər təşkilat. Biz orada iştirak elədik, böyük bir priz aldıq. Biz Monte Carlo festivalini qutarandan sonra orada başladı axınmağa bizim üstümüzə cürbəcür kontraktlar dünya üzrə. Qızım var, 15 yaşı var, rəssamdır qızım, gedir incəsənət yoluyla. Uşaqlıqdan çırkın fanatı olmuşam. Çırk həyatı o fanat həyatıdır. Çırkda pula görə işləmək olmaz, çırkda gerək fanat olasan. Mənim arzum var idi ki, işimi öz profesional hava gimnastını bitirəndən sonra çırk aləmindən uzaq olmayım. 2014-cü ildə Rusiyada çırk, triumf çırkını təşkil elədik, açdıq belə bir kampaniya. Maksimal olaraq bütün dünyada olan oputumu yəni görsədim o tamaşalarda. Yəni, adi olmasın. Tamaşaçı bu günləri istəyir gözəl işıqlanma, yaxşı səs, profesional artistlər. Amma mən belə bir fikrə gəldim, 13-cü ildə bunu qutarmaq lazımdır. Çünki 40 yaşında o işi görmək olmaz təşkil elədiyi triumf çırkını. Başladıq prodüser kimi fəaliyyət göstərməyə. Heyvanları çırkda döyə-döyə, ya əziyyət verə-verə, onlara heç nə başa salmaq olmaz.
Heyvan adı heyvandır. Heyvan çox gözəl hər şeyi başa düşür. Əgər heyvanı incitsən, əziyyət versən, ondan heç bir şey alınmayacaq. Ola bilər bir gün eləsin, 10 gün o işi görməsin. Mən özümü sayıram professional sirkların müdürlərindən biri. Yəni mən bilirəm ki, bizim yan yörəmizdə hansısa bir artist heyvanı yedizdirməkdən danışmıram, çünki yedizdirəndə onu sirk yedizdirir. Biz yedizdiririk, biz bilirik ki, nə lazımdır, hamısı təzə, yeni məhsullar, yəni heyvanlara nə lazımdır, yəni bizim ona kontrol də var. Elə bir şeyə kontrol də var. Ona sirkda əgər elə bir şeylər olubsa, əlbəttə olub. Hardasa o videoda düşüb, hardasa. Amma o adamları o sirkin həndəvərinə uca qoymurlar. Bizim Avropadan gələndə artistlərimiz, onlar birinci baxırlar harda heyvanlar yaşayacaq. Yəni harda özü yaşayacaq yox. Harda birinci heyvanlar yaşayacaq. Nə ilə qidalanacaq? Hansı bir ət məhsulları ilə, yəni bizdə pələnglər də olur, şirlər də olur, fillər də olur, cürbəcür heyvanlar. Sirkin özündə də, yəni bir var sirk artisti, bir də var sirkaç. Həmin o sirkaç, həmin o mənə elə gəlir ki, hələ o adamlara aiddir o söz. Hansı ki, işini profesionalini, öz profesional olaraq işini profesional kimi görmür. O heyvanı da döyə bilər. O uşağını da döyə bilər. Pandemiya başlananda mənim sirkimdə, mənim öz sirkimdə 86 heyvan qalmışdı. Yəni o vaxtı biz Greenpeace-ə zəng elədik ki, bir aydır pandemiya gedir, heç bir yer işləmir. Bu heyvanlar 86 heyvan sirkin içində qalıb. Bir vüz gəlmədiniz ki, deyəsiz ki, bu heyvanları necə yedizdirirsiniz əgər sirk işləmirsə? Bu Rusiyada idi. Bu Azərbaycanda döyürdü, bu Rusiyada idi. Heyvanlarımız heç kim ölmədi, heç kim acın qalmadı. Yəni hamısını biz yedizdirdik öz gücümüzlə. Birincisi heyvanlar bütün dünya səyahətində olurlar. Yəni siz özünüz təsəvvür edin ki, heyvanlar burdan Germaniyaya gəlirlər, Germaniyadan Azərbaycana gəlirlər, Azərbaycandan Rusiyaya gəlirlər. Yəni ki, bunlar həmişə hərəkətdədirlər. İndiki arzum odur ki, elə eləyim ki, Azərbaycanda ən böyük, ən qəşəng proqramlar gəlsin, sirk proqramları. Hətta bizim də burada sirk festivalımız olsun, ümumdünya. Yəni biz onu eləyə bilərik, təşkil eləyə bilərik özümüz. Monte Carlo Şahzadəsini də çağırar bizim gözəl ölkəmizə. Məndə bir böyük komandadır yanımda. Yəni mən tək deyirəm. Mən yəni ki, bir professional kimi bunun cürbəcür hissələri var bu işin. Azərbaycanda Allah qoysa, sirkovoy studiya açaq, sirk studiyası, balaca uşaqlarımızı dəvət eləyək ora məşq eləməyə. Sirkin artisti də olmasa həyatda lazım olacaq. Yəni ki, sirk elədir ki, hər yerdə cəhddir, koordinasiya, cürbəcür şeylərə yəni kömək olacaq. Belə-belə işlər.